Ölkəmizdə müharibə davam edir. Söhbət qələbə qazandığımız Qarabağ müharibəsindən getmir. O müharibə artıq bitdi. Qələbəmizlə, zəfərimizlə, həm də birliyimizlə, həmrəyliyimizlə. Söhbət indi bütün dünyanın mübarizə apardığı koronavirus müharibəsindən gedir. Bu müharibənin ön cəbhəsi də, arxa cəbhəsi də çox təhlükəlidir. Ölkəmizdə bu virusun qurbanları hər gün daha da artır. Biganə yanaşdığımız, bizə virus təsir etməz deyib özünü virusun ağuşuna atan insanların indiki halı çox acınacaqlıdır. Çoxları süni nəfəs aparatında ölüm-qalı mübarizəsi aparır. Onlar indi hər şeyi anlayır. Gözlə görə bilmədiyimiz bu düşmənin nə qədər təhlükəli olduğunu da çox yaxşı anlayırlar. Mən bura ağır vəziyyətdə gəlmişdim. Yəni, sərbəst nəfəs ala bilmirdim. Oksigen aparatına dərhal mənə qoşdular. 3 gün ərzində vəziyyət çox gərgin idi. Həkimlər sağ olsunlar, müalicə elədilər. İndi 5 gündə artıq birdəyəm. İndi özümü sərbəst, normal hiss eləyirəm. Bu aparatsız da müəyyən vaxt keçirə bilirəm. Biraz sıxılmam olur, təngə nəfəs. Siz harada yoluxmuşsunuz, bilirsiniz yoxsa? Hüzürdə, yoldaşımın dayısı rəhmətə gitmişdi orada. Onda özünüzü qorunmamışsınız da, bilirsiniz. Yox, yox. Bəs indi necə, bundan sonra qoruyacaqsınız? Bəli, bəli. Özümü çox zəif hiss edirdim, həddindən artıq. Zəifdir, 12 günü mən təsəvvür edə bilmirəm ki, mən 12 gündür buradayım. Necə oldu ki, virusa yoluxdunuz? Necə yoluxdum? Məsafəni gözləməmək. Ölkəmizdə indiyədək ümumilikdə koronavirus müharibəsində ölənlərin sayı 1200 nəfərdən çoxdur. Bir daha xatırladıram, 1200 nəfər. Aktiv xəstə sayı ümumilikdə 3200, ümumi yoluxanların sayı isə 99 min nəfərdən çoxdur. Bəs niyə bu saylar azalmır? Niyə hələ də hamımız bir olub, bu düşmənlə düzgün mübarizə aparmırıq? Baxın, biz indi paytaxtın bir neçə yerində çəkilişlər apardıq. Çəkilişlər zamanı müşahidə etdik ki, bəzi vətəndaşlarımız hələ də göstərilən sadə qaydalara əməl etmir. Sadəcə onlara irad bildirildikdə bəhanələr uydurub özlərini haqlı çıxarmaq üçün tibbi maskanı istədiyi formada taxır. Axı biz belə edərək özümüzü aldadırıq. Axı bizim bu günümüz kimi gələcəyimiz də var. Havanın soyumasına bağlı biz başladıq bağlı məkanlarda daha çox yığışmağa. Əgər biz təmiz havada görüşürdükcə indi soyuq olduğu üçün qapalı yerdə görüşürük. Qapalı yerdə görüşəndə də əksəriyyətimiz maskanın düzgün istifadə etmirik. Biz hal-hazırda siz də, mən də biz bunu düzgün taxmışıq. Amma siz fikir vermişsiniz, avtobusda bunu belə taxan da var, çənəsinin altına taxan da var. Amma bu, burnun üstündə nəfəs yollarını tam bağlamalıdır. Çünki əgər siz bunu aşağı salırsınızsa, siz artıq heç bir virustan müdafiə olunmursunuz. Bəzi vətəndaşlarımız ictimai nəqliyyatlardakı sıxlıqdan şikayət edir. Bəs bu sıxlığın yaranmasının səbəbkarları kimlərdir? Bu çətinliyin aradan qaldırılması üçün vətəndaş olaraq nə etməliyik? İctimai nəqliyyatda daha çox qayda pozuntusunun müşahidə olunur. Tibbi maskadan istifadə edirlər və ya tibbi maskadan düzgün istifadə etmirlər. Beləcə də virusun artma sayında müşahidə olunur. Amma ki, sıxlığın qarşısını almaq məqsədi ilə istənilən halda avtobusların sayı artırılıb, amma vətəndaşlar özləri də düşünməlidirlər ki, bu məsuliyyət özümüzündür. Elə vaxtdan evlərini tərk etsinlər ki, sıxlıq müşahidə olunmasın. Bu, həssas bir məqamlardır. Bu, qısa bir müddətdə yaşana biləcək məqamdır. Və xahiş edirik hər bir vətəndaşdan ki, biraz anlaşıqlı davransınlar. Sıxlıq müşahidə olan zaman zəruri hallarda evlərindən çıxsınlar. Bir daha xatırladıram. Ölkəmizdə koronavirusa yoluxanların sayı kəskin artır. Axı biz qalib Azərbaycan ölkəsində yaşayırıq. Bu vətənin övladlarıyıq. Bu ada layiqik. Biz bu adı haqq edirik. Biz bu adı tək olaraq deyil, bir olaraq qazanmışıq. Demək, bu birlik bizdə var və bizim üçün koronavirusu da məhv etmək çox asandır. Bu müharibədə qismən deyil, ümumən səfərbər olmalıyıq. Bəzilərimiz fərqində deyil, amma bilək ki, gələcəyimiz ciddi təhlükə ilə üz-üzədir.